Görünən odur ki, Moskva tərəfdaş kimi Azərbaycana marağını nümayiş etdirir. Bunu Valdai klubunun İnkişaf və Dəstək Fondunun İdarə Heyətinin sədri Andrey Bystritsky Rusiyanın baş naziri Mishustinin Bakıya səfərini şərh edərkən deyib. Bildiyiniz kimi Mishustin Rusiya siyasətinin praktiki həyata keçirilməsində iştirak edir. Onun Bakıya gəlişi ilə Moskva Rusiyanın həqiqətən də qlobal əməkdaşlıq sahələrinə malik olduğu Azərbaycanla layihələrin icrasına, xüsusilə Şimal-Cənub nəqliyyat dəhlizinin həyata keçirilməsində mövcud beynəlxalq vəziyyətə maraqlı olduğunu nümayiş etdirir. Bunlar həm də iqtisadi qarşılıqlı fəaliyyətin digər sahələridir. Azərbaycan prezidenti Əliyev düşüncəli, siyasi cəhətdən dəqiq lider və diplomatdır. O çox gözəl başa düşür ki, Rusiya ilə münasibətlər də perspektiv baxımından müsbət inkişaf yolu tələb edir. O bildirib.